Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 9-u açırsınız. Bu səhifədə 8-ci səhifədən qaldığımız yerdən davam edəcəyik. Dərsdən əvvəl qeyd etmək istəyirəm ki, əgər bizim 5, 6, 7 və 8-ci siniflər üçün olan video dərslərlə hazırlıqlarımıza qoşulmaq istəyənləriniz varsa aranızda, bu zaman 077 325 70-77 nömrəsi ilə əlaqə saxlayaraq qeydiyyatdan keçə bilərsiniz. Məsələn, deyək ki, bizim 7-ci sinif dərslərimizə qoşulmaq istəyirsiniz. Birinci bizə yazırsınız, biz sizi qeydiyyata alırıq. Ondan sonra sizin artıq 2x2.az saytında özünüzün bir kursunuz olur. Siz istədiyiniz vaxt öz kursunuza daxil olursunuz və kursunuzda olan video dərsləri izləyirsiniz. Burada kursda, yəni saytda, belə deyim, dərsliyin izahı var. Dərslikdən əlavə qoşulduğumuz sinif üzrə namaz oğum, çalışmalar kitabı və dim kitabının qoşulduğumuz sinif üzrə olan dim kitabının hər iki hissəsində olan tapşırıqların bir-bir izahları var. Görüş səhifə-səhifə hamısını yerləşdirmişik və hər bir səhifədəki bütün tapşırıqlar izah olunub. Əlavə olaraq bizim çoxlu sayda mövzu sınavlarımız var. Siz saytda onlayn şəkildə həmin mövzu sınavlarını işləyib, həmin sınavlardakı sualların izahlarına belə baxa bilirsiniz. Bundan əlavə KSG və BSG-lərimiz var saytımızda. Və təbii ki, sualınız yarandı ki, birdən videolarda və yaxud da əlavə nəsə bir sualınız olarsa, onda nə edəcəyik? Bunun üçün də aktiv WhatsApp qrupumuz var. Gün ərzində kim nə sual istəyirsə qrupa atır, biz də cavablandırırıq. Bax belə, bütün bunlar hamısı aylıq 15 manatdır. Aylıq 15 manatdır. Yəni, dərsimizə qoşulmaq üçün sadəcə bu nömrəyə yazın. Nömrəmiz videonun sağ yuxarı küncündə də göstərilir. Nömrəmizi yazın, ətraflı həm məlumat əldə edin, həm də dərslərimizə qoşulmaq üçün qeydiyyatdan keçin. Belə. Keçək indi dərsə. İkinci tapşırıqla başlayacağım dərsimizə. İkinci tapşırıqda nə deyir? Tapşırıqlar, ümumiyyətlə buradakı tapşırıqlar rahatdır. Deyir, suallara cavab verməklə qrafikdə verilən məlumatı mətin şəklində yazın. Suallara cavab verəcək də, yəni A variantına gəlin, baxaq. Nə deyir A variantında? May ayında satılan maşınların sayı mart ayında satılan maşınların sayından nə qədər çoxdur? Gəlin, ümumiyyətlə, şəklə baxaq. Görürsünüz, burada qrafik verilib. Qrafikin üfüqi oxunda aylar, şaqülü oxunda isə maşınların sayı verilib. Məsələn, baxın, bunu biraz yaxınlaşdırım, siz də yaxşı görəsiniz. Məsələn, bu nöqtəyə baxacaq. Bu nöqtəyə baxın. Bu nöqtəyə və üfüq oxa elə bir perpendikulyar gəlsən, bu nəyə düşür? Mart ayına. Düzdür. Şaqülü oxa da perpendikulyar geçsən, bu da 100-ə uyğun düşəcək. Demək ki, mart ayında 100 ədəd maşın satılıb. Başa düşdünüz? Hər bir nöqtəyə uyğun. Məsələn, bu nöqtədə yanvar. Yanvar ayında bu təxminən 100-dən 0-ın ortasından biraz aşağı 40 deyəkdə, təqribən 40 maşın satılıbdır. Məsələn, baxın, fevral ayında təqribən 100-dən 200-ün arasından 100-ə daha, 190 deyək, məsələn, təqribən 180 və ya 190, təxminən, bax, belə maşın satılıb. Qrafiki araşdırmağa göstərirdim. Ümumiyyətlə, gəlin, suala baxaq. Deyir, may ayında satılan. Görəyim, may ayında neçə maşın satılıb? Bir də mart ayında. Mart ilə bayaqlar dedikdə, mart ayında 100 maşın satılıb. May ayına gəlin, baxaq. Görürsünüz, elə ayları deyib ki, dəqiq bilmək olsun. Məsələn, mən bu nöqtəni bayaq götürdüm. Görürsünüz, maşınların sayını dəqiq demək olmur da. Amma bu dibdə olan nöqtələri dəqiq demək olur. May ayın gəldim, buradan tapdım. Buradan yuxarıya doğru gedirəm. Nöqtəyə çatanda dayandım. İndi bu nöqtədən də gəlim görüm bu nöqtənin maşınlarının sayı nə qədərdir? Bundakı maşınların sayı 400-dür də. Demək ki, 400 dənə də may ayında satılıb. Nədir? Deyir, may ayında satılan maşınların sayı mart ayında satılan maşınların sayına nə qədər çoxdur? 400, 100-dən nə qədər çoxdur? 400-dən 100 çıxaram, eləyər 300. Demək ki, 300 maşın çoxdur.
Öz salam. B variantına gəlin baxaq. Hansı ayda daha az maşın satılıb? Baxın, çox asan bir sualdır. Görsünüz, 400 maşın satılıb, 300 maşın, 200 maşın, 100 maşın. Görsünüz, aşağıya doğru neyindir? Maşınların sayı azalır da. İndi mən baxacağım ki, ən aşağıda olan nöqtə hansıdır? Bax, ən aşağıda olan nöqtə haradır? Məsələn, bu nöqtəyə deyə bilmərəm. Çünki bu nöqtədən aşağıda da nöqtə var. Məsələn, bax, bu nöqtəyə deyə bilərəm. Bu nöqtə ən aşağıdadır. Hə, bir dəqiqə bunu baxım. Hə, deməli, nə deyirdik? Hə, ən aşağıda olan nöqtəyə baxırıq. Ən aşağıda olan nöqtə. Ən aşağıda olan nöqtəndəki, baxıram, nə qədər maşın satılıb? Bir də baxım, burada sualda nə deyirdi? Hansı ayda? Hansı ayı soruşur da? Yəni, ən aşağıda olan nöqtənin maşınlarının sayını bizdən soruşur, ayların sayını soruşur. Bax, bu nöqtəyə hansı ay uyğun gəlir? Yanvar. Demək, yanvar ayında ən az maşın satılıb. Sonra C variantına baxaq. C variantında deyir ki, 5 ay ərzində nə qədər maşın satıldığını müəyyən edin. 5 ay ərzində. İndi burada hansı aylar var? Yanvar ayı var, fevral ayı var, mart ayı var, aprel var, düzdür. Bir də ki, may var da. İndi biz mayı bilirik. May ilə marta bayaq dedi. Martda 100 maşın satılıbdır. Mayda da 400-dür. Mayda da 400-dür. İndi baxın. O birisilərdən, məsələn, fevral ayında, yanvar ayında, mart ayında, aprel. İndi bunlar təqribi deyəcək də məcbur. Çünki onlar dəqiq verilmir. Yanvar ayın bayaqları dedik. Təqribən 40. Təqribən 40 maşındır. Məsələn, fevral ayın bayaq dedik. Təqribən 180 maşın olacaq. Aprel ayında, Aprel budur da, apreldən yuxarıya qalxdım, qrafika çatanda gəlirəm maşınların sayını. Bu da ki, 120, təqribən 120, yenə deyim, o dəqiq heç kim bilə bilməz, təqrib olacaq. Bildik də, indi burada deyir ki, 5 ay ərzində nə qədər maşın satılıb? 5 ay ərzində, bax, 40 birindədir, 180 birindədir, 100 birindədir, 120 birindədir, 400-də birindədir. Nəyəcəm? Bunları toplayacağım. Düzdür. Bax, 40-ın üzərinə 180 gəlsəm 220. Üzərinə 100 gəlsəm 320. Üstünə 120 gəlsəm 440. Üstünə 400 gəlsəm eləcə 840. Amma bu təqribi qiymətdir də. Yəni, təqribən 840 maşın satılıbdır. Bax belə. Bizim ikinci tapşırığımızdır. Gəlin lövhəmizi təmizləyək. Üçüncü tapşırığımıza baxaq. Görək üçüncü tapşırıqda nə deyir? Deməlidir ki, idman mərkəzinin rəhbəri 35 nəfər yeni yetimə arasında onların sevimli məşğuliyyətləri haqqında sorğu keçirmiş və cədvəldə verildiyi kimi cavablar almışdır. Aha. Deməli, 35 nəfər. Bir nəfər deyir ki, mən şahmat xoşlayıram. Biri deyir dram dərnəyi, biri şahmat, biri rəsim çəkmək, biri basketbol. Yəni, belə, bu, hər kəsin dediyi cavablar. Bu məlumata əsasən aşağıdakıları müəyyən edin. Hər məşğuliyyətlə neçə nəfər yeni yetmə məşğul olur? Baxa, məsələn, bax, burada... Şahmat var, düzdür. Gəlin, baxaq, görək şahmatdan nə qədərdir? Şahmat. Gəlin, sayaq. Burada da şahmat var, burada da var, sonra harada var? Burada da var. Burada yoxdur, burada var. Bir də burada var. Bir də baxım, gözümdən yayınmasın. Burada iki dənə idi, burada bir dənədir, burada yoxdur, burada da yoxdur, burada bir dənədir. Gəlin şahmatları sayaq. 1, 2, 3, 4, 5. 5 nəfər şahmat deyir. Sonra, indi dram dərnəyinə baxaq. Dram dərnəyi. Dram dərnəyi. Bəlkə bunu başqa rənglə eləyim.
Başqa rəngdən eləyim ki, seçə bilim də qırmızı ilə. Deməli, dram dərnəyi burada bir. Başqa yoxdur. Hə, bir de burada var. Burada da var. Başqa da var. Gözümdən qaça bilər, amma maksimum diqqətli baxmağa çalışıram. 2 dənədir. Dram dərnəyi oldu 2. Sonra, rəsim çəkmək. Rəsim çəkmək. İndi baxaq, bu silin başqa rənglə yazın bunda, yaşılla. Deməli, rəsim çəkmək burada var. Burada var. Burada var. Bir də burada var. 1, 2, 3, 4. 4 nəfər rəsim çəkməkdir. Sonra basketbol. Basketbol. Baxaq. Deməli, burada basketbol var. Sonra harda var? Burada var. Onları göylə göstərirəm ki, bilim. Burada var. Sonra harda var? Bir də burada var. Başqa yoxdur. 1, 2, 3, 4. Bu da 4'dür. Aha, sonra rəqs var. Rəqsə gəlin, baxaq. Deməli, rəqs burada var. Sonra harada var? Burada var, burada var, burada var. 1, 2, 3, 4. Bu da 4'dür. Sonra futbol. Futboldan. Deməli bunun altından xətt çəkəcəm. 1 2 3 sonra 1 2 3 4 5 6 bir də baxım. 1 2 3 4 5 6 Sonra üzgüçülük. Üzgüçülüyə baxaq. Deməli 1 2 3 4 5 6 7 8. Bir də voleybol. Voleybola baxaq. Deməli, burdakılar getdi, burdakılar, bunlar, bunlar. Bir dənə burada var, bir dənə də burada var. İki dənə də voleybol. İndi bir dənə mən bunu yoxluyum. Bunu yoxlamaq üçün təbii ki, burdakıları saymalıyam. 5, 2, 7, 11, 15, 19, 25, 10, 35 düzdür. İndi hər məşğuliyyətlə neçə nəfər yeni yetmə məşğul olur? Hamısını yazdıq. Şahmatdan 5 nəfərdir. Dram dərnəyi ilə 2 nəfərdir. Rəsim çəkməklə 2 nəfərdir. Basketbolla 2 nəfərdir. Bax belə. İndi B variantında da deyir ki, idman mərkəzinin rəhbəri məhdud vəsait səbəbindən bir neçə proqramı ləğv etmək fikrindədir. Sizcə o hansı proqramları ləğv edəcək? Təbii ki, durub şahmatı ləğv eləyə bilməz. Futbolu ləğv eləyə bilməz, üzgüçülüyü ləğv eləyə bilməz. Niyə? Çünki üzgüçülüklə məşğul olanların sayı 8 nəfərdir. Amma məsələn, dram dərnəyi ilə məşğul olmaq istəyənlərin sayı 2 nəfərdir. Üzgüçülük 8 nəfərdir, amma dram dərnəyi 2 nəfərdir. İndi bu rəhbər təbii ki, üzgüçülüklə məşğul olanların sayı çoxdur, durub onu ləğv eləyə bilməz. Nəyə ləğv edəcək? Təbii ki, kim ki az deyib, yəni, 2 nəfər deyib də cəmi. Dram dərnəyini deyənlər 2 nəfərdir. Voleybolu deyənlər 2 nəfərdir. Götürüb bunları ləğv eləyər də. Da üzgüçülüyü, nə bilim şahmatı onları ləğv eləməz. Axı niyə? Çünki onları istəyənlər çoxdur. Niyə çoxluğun istədiyini ləğv eləsin ki? Yaxşı, deməli dram dərnəyi və voleybol olmuş olacaq. Yəni sayı az olanlar. Belə, bu da oldu ikinci, üçüncü daha doğrusu tapşırığımız. İndi lövhəni təmizləyə növbəti 4-cü tapşırığa keçək. Deməli, ardıcıl 7 gün ərzində Azərbaycanın bölgələrindəki hava durumu haqqında məlumat toplayın. Bəli, bu sizlikdir əslində. Nəyəcəksiniz? Ardıcıl 7 gün ərzində, məsələn, bax, yəqin ki, başqa-başqa rayonlardan videoya baxanlar var da. İndi siz
Öz rayonunuza uyğun ardıcıl 7 gün ərzində hava durumu haqqında məlumat toplayırsınız. Baxın, bu şəkildə bir nümunə göstərim. Məsələn, 17 oktyabr. Deyək ki, balıcı yazılıb gözüm görmədi. Bazar ertəsi 27 dərəcə. Sonra çərşənbə axşamı 25 dərəcə. Sonra çərşənbə günü 21 dərəcə. Cümə axşamı 19-u səhv eləmirəmsə. Üzrlü sayın. Biraz yaxşı görmədim. Hə, 19. Sonra cümə günü 15 dərəcə. Şənbə günü 17 dərəcə. Bazar günü 22 dərəcə. İndi bu hər hansı bir bölgənin hava durumudur da. İndi siz də öz rayonunuza uyğun, öz yaşadığınız yerə uyğun 7 günlük hava durumunu bax bu şəkildə araşdırırsınız, yazırsınız. Deyir, mənbə kimi istifadə edəcəyiniz qəzet və ya saytın, internet saytını müəyyən. Təbii ki, nəsə araşdırmaq üçün yəqin ki, internetdən açıb baxacaqsınız da. Yəni, birinci mənbə təyin etməlisiniz ki, mən araşdırmamı hardan eləyim? Kitabdan, qəzetdən də eləyə bilərsiniz, radioda da qulaq asıb eləyə bilərsiniz, internet saytından eləyə bilərsiniz ki, böyük ehtimalın, yəqin ki, hamınız internetdən axtaracaqsınız. B variantında da deyir ki, mənbədən istifadə etməklə 10 şəhər və rayonun hava durumu haqqında əldə etdiyiniz məlumatı qeyd edin. Yəni, mənbələrdən istifadə etməklə də indi internetdən ardından istifadə edəcəksinizsə, 10 dənə şəhər götürürsünüz və ya rayon götürürsünüz və həmin rayon və ya şəhərin 7 günlük hava durumunu ayrı-ayrılıqda deyinirsiniz, yazırsınız. Müşahidə aparılan 7 gün ərzində ən yüksək və ən aşağı temperaturu müəyyən edin. Götürəcəksiniz bu yazdıqlarınızın içində ən böyük nədir? Burada 27. Ən balaca nədir? 15. Ən böyüyünü və ən balacasını təyin edirsiniz. 8-ci gün həmin bölgədəki bölgələrin hər birində havanın necə olacağını söyləyə bilərsinizmi? İndi baxın da, indi bu sizin belə deyək də proqnozunuzdur ki, məsələn bura baxırsınız, hava 27 dərəcədən düşüb. Görürsünüz, düşüb. Sonra birdən qalxıb. İndi 22-dirsə yəqin bundan sonra yenə də qalxa bilər. Məsələn 23 ola bilər, 24 ola bilər, amma bu təxmini fikirdir də, yəni proqnozu da 100% olacaq deyə bir şey yoxdur. Olmaya da bilər, ola da bilər. Hava proqnozu belə. 5-ci tapşırığa gəlin baxaq. Deyir ki, məlumat cədvəldə təqdim edilmişdir. Bax, burada şəkil 2-yə baxın. Burada məlumat göstərilib. Biz variantlara uyğun deməli hesablamalar aparacağıq. A variantında deyir Zəngəzur dağlarında orta illik yağıntının miqdarı Güraraz ovalığındakı yağıntıdan 10% azdır. Deməli, baxın, diqqətlə oxuyaq. Zəngəzur dağlarında. Zəngəzur dağın başı buradan tapıram. Hə, bu uji bilinmir də, sual qoyublar. Biz onu tapacağıq. Yağıntının miqdarı Kür Araz ovalığındakı yağıntının miqdarından 10% azdır. Kür Araz ovalığında 400, düzdür. Və bu 400-dən 10% az. 400-ün 10% nə qədər? 400-ü 10-a vuraram. Eləyər nə? 40, düzdür. Deməli, 400-dən 40 azdır. 400-dən çıxaram 40-ı, eləyər 360. Deməli, Zəngəzurda yağıntının miqdarı 360-dır. Bax, burada nə olmalıdır? 360, vəssalam. B variantına baxaq. B variantında deyir ki, cədvəldə Azərbaycana aid yerlərdə orta illik yağıntı neçə millimetrdə? Cədvəldə Azərbaycana aid deməli, yerlərdə orta illik yağıntı neçə millimetrdir? Baxaq, 300, Azərbaycana aid 300, sonra 900, Naxçıvanda 900. Sonra Talış dağlarında 1500, bunları toplayacağım, böləcəm sayını orta illik soruşur da. Üstəgəl, Kür Araz ovalığı 400, Zəngəzur dağları 360, üstəgəl, Şuşa 800, Havay adaları, Cənubi Amerika, bu Azərbaycana aid deyildi. Bunları toplayaq, gəlin.
Deməli 300 üstə gələk 900 üstə gələk 1500 üstə gələk 400 üstə gələk 360 üstə gələk 800. Deməli 900 700 1600 2400 2900 3900 300, 900, 1500, 400, 360, 800, eləcə 4260. İndi bu 4260-ı da böləcəm sayın. İçindən var 1, 2, 3, 4, 5, 6. 6-ya böləcəm. Orta dediyinə görə topluyuram, bölürəm sayına. O deyilir 710. Cavabımız 710-dur. C variantına baxaq. Deyir, Havay adaları və Atakama səhrasında orta illik yağıntı miqdarı nə qədərdir? 12.000 biridir, 5 biridir. Bunları toplayacağım, böləcəm 2-yə. 12.000 5-i bölürəm 2-yə. Deməli, 12.000-dən 5-i topladım, böldüm 2-yə də. 12-nin içində 6 dəfə, 2 dəfə, 6.002,5 mm. D variantına da baxaq, onu da buradan hesablayacağım. Şuşadakı orta illik yağıntı miqdarı Talış dağlarının ətəklərindəki yağıntı miqdarının hansı hissəsini təşkil edir? Şuşa Talış dağlarının hansı hissəsini təşkil edir? Şuşa 800-dür. Talış dağlardakı 1500-dür. 800-1500-ün hansı hissəsi? 800-ü bölərəm 1500-ə qəbul salam. Bununla bu gedər, yerdə qalar 15-də 8. Deməli, Şuşadakı orta illik yağıntı miqdarı Talış dağlarının ətəklərindəki yağıntı miqdarının hansı hissəsini təşkil edir? 15-də 8 hissəsini təşkil edir. Və salam. Bax, 9-cu səhifədəki tapşırıqlarımız bu qədər oldu. Bu video dərsimiz bu qədər. Növbəti video dərsimizdə qaldığımız yerdə davam edəcək. Hələlik.